köçürüldüyü diye bir sual işareti, şüphe yaradır ki, əsl, bu işin əsli necədir? Əslində, hamınız fərq eləmişsiniz ki, bütün övladlar, bütün yeni dünyaya gələn uşaqlar analarının qucağına alındığı zaman sakitləşirlər. Bizim mədəniyyətimizdə, bizim düşüncəmizdə bu belədir ki, uşaq anasını əmdiyi üçün, qidalandığı üçün sakitləşir. Əslində bu belə deyil. Bunun tam səbəbi bu deyil. Uşaq ana qarnında olduğu zaman o mayenin içində onun eşitdiyi bir dənə səs var. Anasının ürəyinin döyünmə səsləri. Və uşaq o ahənglə yaşayır, dünyaya da o ahənglə gəlir. Uşaq dünyaya gəldiyi zaman ətrafındakı səslər və həyat onu narahat edir. Onu yeganə, əvvəlki, güvənli həyata döndüyü yer anasının qucağı və anasının ürəyinin qüppultularıdır, onun vurğularıdır. Bu, ona lay-lay kimi gəlir. Düşünün ki, ən sevdiyiniz mahnını dinlədiyiniz zaman necə zövq alırsınızsa, necə rahatlayırsınızsa, uşağın da sevdiyi tək bir mahnı var, ana ürəyinin səsi.